Verirəm də siqnal İlham Əliyev bab daha 130 manat mənə pensiya verirsən. Bunu da mən verirəm məktublara yola salıram. Aç gözümü mənim ayağıma yaxşı bax. Mən dərdimi kimə deyim? Ay İlham Əliyev. Ay Mehriban Əliyev. Mən dərdimi kimə deyim? Günləri saat 11-10'a məhkəmə təyin olunur. Bir saatdir gəlmişəm. Bura hələ məni qəbul məhkəməyə dəvət edən yoxdur. Məndən qabağa sonra gələnləri salırlar, məni saxlayırlar. Məhkəmə Hüquq Şurasına müraciət edirəm. Hüquq Şurası mənim şikayətimə baxmır. Deyə ki, daha şikayət edirsən elə. İndi də mənim maşım vurub. Ondan sonra əlil qalmışam. Bax bu vəziyyətdə. Baxan yoxdur. Dəfələrlə Səhiyyə Nazirliyində olmuşam xanım. Əmək Bakanının Sosial Müdafiəsi Nazirliyində olmuşam. O atır bunun üstünə, bu atır bunun üstünə. Nazirlər kabinetinə bax daha. Beblə məktubla yazmışam. Prezident aparatına yazmışam. İspektub məhəmiyyət verən yoxdur. Elə bil mən bu ölkənin vətəndaşı deyirəm. Yad bir ölkədən gəlib bu ölkədə yaşayıram.